Şəhidimiz Səfərov Əfəndi Cahangiroğlu 1 yanvar 1996-cı il tarixində Qax rayonunun Qaxbaş kəndində anadan olmuşdur. 2002-ci ildə Qaxbaş kənd 2 saylı tam orta məktəbində 1-ci sinifə gedir. Orta təhsilini 2007-ci ilin 15 sentyabr tarixindən etibarən Qax rayonunda fəaliyyət göstərən Respublika Olimpiya İdman liseyində davam etdirir. Əfəndi idmanın futbol növünə xüsusi maraq göstərmiş, bir çox idman yarışlarında fəxri fərman və medallarla təltif olunmuşdur. 2014-cü ildə Qax rayon hərbi komissarlığından həqiqi hərbi xidmətə çağırılır. Hərbi xidmətini Xocavənd rayonunda ən saylı hərbi hissədə başa vuraraq 2016-cı ildə evlərinə qayıdır. Hərbi xidmətdən qayıtdıqdan sonra bir müddət özəl otellərin birində mühafizəçi olaraq çalışır. 2020-ci ilin sentyabr ayında 2-ci Qarabağ müharibəsi başlayanda Əfəndi əlinə silah götürərək vətənin müdafiəsinə qalxır. Əfəndi cəbhədə igidliklə vuruşmuşdur. Döyüş yoldaşları onun düşmənə qarşı necə amansız və çox cəsur olduğundan danışırdılar. Səfərov Əfəndi Cahangiroğlu Şuşa şəhəri uğrunda gedən döyüşlərdə 7 noyabr 2020-ci il tarixində qəhrəmancasına şəhid olur. Şəhidimiz böyük izdihamla Qax şəhərində Şəhidlər xiyabanında dəfn edilir. İkinci Qarabağ müharibəsində göstərdiyi şücaətə görə ölümündən sonra Ali Baş Komandan Cənab İlham Əliyevin sərəncamı ilə Vətən uğrunda medalına layiq görülmüşdür. Əfəndi kimi oğullarımızın göstərdiyi şücaət bugün hər bir Azərbaycan gənci üçün bir nümunədir. Eşq olsun belə oğullar yetişdirən Cahangir ataya və Gültəkin anaya. Allah şəhidlərimizə rəhmət eləsin. Thank you.
pişman olursun. Yapma.